Herkese salam, kanalımıza ve yeni videomuza hoş geldiniz. Aparıcı Zaur Baxşəliyev və Günay canlı yayım açıblar. Canlı yayım zamanı onlar izləyiciləri ilə söhbət edərkən bildiriblər ki, Gəncədən yeni ev alıblar və eyni zamanda qeyd ediblər ki, ev təmir olunduqdan sonra izləyiciləri ilə bölüşəcəklər. Həmin görüntüləri sizlərə təqdim edirik. Siz də videomuzu bəyənməyi, kanalımıza abunə olmağı, bizə dəstək olmağı unutmayın. O Beşinci birisini yoxsa dördüncü mərtəbə? Obyektlərin üstü idi də. Onu hələ sabah gedib baxacağam mən. Hə? Görüm sən hara götürmüsən. Hələ sənin Mən üzü sualların parka var. tərəf götürmüşəm. Kəpəz dağına tərəf, hə. Bəh, bəh, bəh. Kəpəzə mənzərə. Üzü- Xeyirli olsun. Amin. Çox sağ olun. Amin. Çox sağ olun. Hamıya xeyirli olsun. Allah arzusunda olan hər kəsə qismət Amin, eləsin. Özü də amin. məncə Gəncədən ev almaq hər kəsin arzusudur. İnşallah təmir eləyib göstərəcəyik. Birazdan burada ev tapa bilməyəcəksiniz. Çünki hamı alacaq.